Nəsə acmışam Bəlkə papaq ataq. Papaq ataq? Papaq atmağına ataq sevinç. Gəl belə eləyək. Sən də öz üçün papaq at. Mən də özüm üçün papaq atım, hə? Kim çox pay yığsa, hələ o da yiysin hamısını, bütün payları. Bayram gündə yarışmaq istəyirsən, Səid? Hə, əlbəttə. Əlbəttə yarışmaq istəyirəm. Bax, ha, uduzacaqsan. Mən uduzmayacağım, mən sizə söz verirəm ki, payın hamısını mən yığacağım. Gördüyünüz kimi, heç bir qapıdan əli boş qayıtmadım. Gedək görək Səid nədir? Mübarək.